Ləğv edilmiş Milli Təhlükəsizlik Nazirliyinin İdarə Rəisi Akif Çovdarovun hökmü ilə bağlı yenidən məhkəməyə müraciət edilib. Baku Postas Qafqaz İnfoya istinadən bildirir ki, Çovdarovla bağlı illər əvvəlki hökmdən keçmiş polis əməkdaşı Neman Kərimov şikayətçidir. 2015-ci ildə Kərimov, Çovdarov və digərlərinin cinayət işi üzrə zərər çəkmiş şəxs qismində tanınmışdı. İttihamda yazılırdı ki, Kərimov və dayısı oğlu Elçin Mövsümov elit otelindəki iki qızla qalarkən MTN əməkdaşları basqın edərək onları nazirliyə aparıblar. MTN-də ona Sevinç Rüstəmov adlı şəxsə 30 min manat borcu olduğunu deyiblər. İdarə rəisi Çovdarov onu buraxmaq üçün əvvəl 250 min manat pul istəyib, sonra 80 minə razılaşıblar. Həmin pulun 20 min manatı Sevinç Rüstəmovaya verilib, 60 mini isə hədə-qorxu ilə tələb etməklə ələ keçirilib. Kərimov özü isə pulu verdikdən sonra sərbəst buraxılıb, zərər çəkmiş, əvvəllər ona dəymiş maddi və mənəvi ziyana görə Akif Çovdarov və polkovnik Səlim Məmmədovdan təzminat tələb etsə də, məhkəmə onun iddiasını təmin etməyib. 9 il sonra bu günlərdə Neman Kərimov ona geri ödənilməmiş 60 min manat ziyanın qaytarılması tələbi ilə apellyasiya şikayəti verib, onun niyə görə bu qədər müddət sonra pulunun arxasınca düşməsinin səbəbi bilinmir. Qeyd edək ki, Çovdarov 2017-ci ildə 12 il azadlıqdan məhrum edilib, o bir neçə il sonra əfv edilib. General rütbəsindən məhrum edilən Çovdarovun 30 milyonluq əmlakı da bu yaxınlarda müsadirə olunub.